Bir sanuzelde tamamladım. Bizim burada nişamız, işığı da olacaq orada. Buralı kant, burada tünlərdə kant olacaq. 7-nin 30-a qavançikimizi. Bizim duş kabinkanın yeri 45 dərəcə. Bəzəklər də eyni. Çalışmışam salım. Burada bölgünü də trap bu tərəfdə də çəkmişəm ki, buradan eyni gəlsin sıxı. Baçokun altında qalır kusoku, burada da moydadırın altında qalır. Bura bütöv görsənir. Bura bizim 2 dənə moydadırımız 60 sm qarşıya gələcək burada. Aşağısı da aşağıdan olacaq. Kanalizasiyadan. Belə bir gözəl iş alınıb.